Bugün Azərbaycan mətbuat tarixinə öz imzasını qızıl hərflərlə yazmış Azadlıq qəzetinin quruluş günüdür. 32 il öncə rəhmətlik Nəcəf Nəcəfovun rəhbərliyi ilə bu mətin kollektiv ilk qəzetini buraxıb. Azadlıq qəzeti Azərbaycandakı o zamanki kommunist idarə etməsi dönəmində yeni bir nəfəs gətirdi Azərbaycan mətbuatına. Və çox şadam ki, qəzetin çıxdığı bütün illər ərzində bu azad mətbuat ənənələrinə sadiq qaldı. Prinsiplərindən vaz keçmədi. Azadlıq qəzeti də qalıb, çap olunub, mövcudluğunu saxlaya bilərdi. Amma Azadlıq qəzeti prinsiplərini qorumağı mövcudluğundan da önəmli bildi. Ona görə də fiziki olaraq qəzet hal-hazırda 5 ildir ki çıxmır, amma mənən yaşayır. O ucalığı qoruyub saxladı. Və bu gündə xeyli sayda Azadlıq qəzetinin əməkdaşı, kollektivin üzvləri, başda baş redaktor Qənimət Zahid olmaqla sosial şəbəkələr üzərindən Azadlığın missiyasını davam elətdirirlər. Həqiqətləri tirajlayırlar. Ölkədəki xalq əleyhinə olan hər şeyi vaxtında görüb tənqid edirlər. Sadə insanların tribunası olmağa çalışırlar. Və Azərbaycanda hətta bu şərtlər altında da dünyada söz azadlığı reytingində 167-ci yerə düşmüş, hətta Afrikanın 46 ölkəsindən də geridə qalan Azərbaycanda belə azad söz tribunasını qoruyub saxlayırlar. Mən onlara fürsətdən istifadə edib minnətdarlığımı bildirirəm. Azadlığın bütün əməkdaşlarını, keçmişdə bu qəzetlə əməkdaşlıq etmiş insanları, sadiq oxucularını, Azərbaycan vətəndaşlarını təbrik edirəm. Çox xoş haldır ki, bizim mətbuat tariximizdə belə bir parlaq səhifə var. Azadlıq qəzeti təkcə mətbuat tariximizin parlaq səhifəsi deyil. Azadlıq qəzeti həm də Azərbaycanda demokratiya uğrunda mübarizənin səlnaməsini yazan bir qəzetdir. Ona görə də bu qəzet əlbəttə ki, yaşayır və yaşayacaq. Baxmayaraq ki, 5 ildir qəzet kağız variantında çap olunmur, saytı bloklanıb, amma saytı yenə də işləyir, sosial şəbəkələr üzərindən işləyirlər, həqiqətləri yayırlar, bir gün azadlıq yenidən Azərbaycanda bərpa olunacaq, yenə xalqa xidmət eləyəcək və Azərbaycanda demokratiya uğrunda mübarizənin ən şərəfli səhifələrindən birini yazmış olacaq. Bütün azadlıq tərəfdarlarını, bütün azadlıq aşiqlərini, bu yolda olan hər kəsi təbrik edirəm.